Bu avtomobil vaxtıyla orijinal modellerden biri olub. İndi bu tip avtomobillerin vaxtı çoxdan keçib. Buna baxmayaraq bu cür avtomobillerin həvəskarları indi də var. Elə Mingəçevir sakini 67 yaşlı Bayram Bayramov kimi. Uzun illər mühasib və dispeçer vəzifələrində çalışan Bayram dayı hazırda təqaüdçüdür. Deyir ki, 1986-cı ildə özünün seçdiyi VAZ-21-13 markalı avtomobili Rusiyanın Tolyatti şəhərindən birbaşa zavodun özündən. Müsahibimin təbirincə desək, yağın içində gətirib. Alındığı vaxtdan 28 il ötsə də avtomobil sanki yeni istehsal olunub. Bayram Bayramov bunu maşından çox istifadə etməməsi ilə əlaqələndirir. Bayram dayı deyir ki, avtomobilinin köhnə modeli olmasına baxmayaraq, bu yaxınlarda gəlin maşını kimi də istifadə edilib. Mən getmirdim ki, utanırdım ki, Mercedes'in cibin yanında bu nədir? Dedilər, sənin nəyinə lazımdır? Bakın girəcəyində maşını bəzədilər. Mən özüm maşını tanımadım. Burada mən deyərdim, inan ki, Şadlıq Sarayına 6-da toy başlayır. Bəlkə Şadlıq Sarayının yarısı o maşına baxırdı. Bayram Bayramovun dediyinə görə Azərbaycana bu rəngdə maşını ilk dəfə o gətirib. Onun bundan başqa avtomobili yoxdur. Bayram dayı gündə bir maşın alıb satmağı da sevmədiyini deyir. Avtomobilinin təzə qalmasından zövq alan Bayram dayı indiyədək onun heç bir hissəsini dəyişmədiyini bildirir. O ömrünün sonuna kimi bu avtomobili saxlayacağına söz verib. Hökumət icazə versə axıra kimi bu maşını saxlayacaq. Yoxsa 10.000 manat da versələr maşınla dəyişmək də olsa mən dəyişmərəm. Ömrümün axırda kimi sürəcəm. Yox, hökumət qoymasa elinə görə həmin vaxta aparıb verəcəm kətli uşaqlara. Avtomobildən çox istifadə etməsə də Bayram Bayramov hər il maşını texniki baxışdan keçirir, avtomobili illik sığorta etdirir. Elnar İbrahimova, Samir Mirzəliyev, Mingəçevir.